Ağıllı kişilər əgər həyat yoldaşının başının tacı olmaq istəyirlərsə, mütləq şəkildə xanımının atasına xüsusi dəyər verməli, xanımının atası ilə münasibətlərini çox yaxşı etməli və bərabərində xanım atasının ilk gördüyü cəngavəri olduğu üçün atasındakı xüsusiyyətləri çalışmalıdır, daha çox öz üzərinə cəmləsin. Məsələn, çox zaman görərsiniz, ailə daxili konfliktlərdə, problemlərdə xanımın dediyi sözlərdə: mənim atam əsəbləşəndə heç onun kimi əsəbləşmir, mənim atamın heç əsəbləşməyini mən görməmişəm, o qədər sakit, o qədər mədəni insan olur, mənim həyat yoldaşım isə çox əsəbidir, əsəb olanda bizdən səsini qaldırır, hər şeyə gedir, işdəki əsəbini gətirir, evdə mənə tökür. Bu şəkildə hər zaman qadınlar müqayisə edir öz ataları ilə həyat yoldaşlarını. Və ya mənim atam bizə bu şəkildə davranmazdı, və ya mənim atam tamam başqa kişidir, tamam başqa cür olub, bizi ilə oynayardı, zaman keçirərdi. Mənim həyat yoldaşım isə uşaqların heç başına sığal çəkmir. Həmişə qadınlar öz həyat yoldaşlarını öz atası ilə müqayisə edirlər. Və ya atasında olan travmalarını atasını erkən itiribsə, həyat yoldaşını da erkən itirəcəyindən qorxub onun üstündə çox əsirlər. Belə hallarda əgər ağıllı kişi bunu görə bilirsə, bu incə nöqtəni görə bilirsə, xanımının atası ilə əksinə daha yaxından dost olmalı, onun xarakteri xüsusiyyətlərini bir qisminə ortaq olan hisslərini özünə götürməli və bu zaman xanım nisbətdə, çünki öyrəşdiyi, alışdığı bir mühit var, alışdığı bir kişi modeli var. O modeli öz həyatında, öz həyat yoldaşında görən zaman özünü daha güvəndə hiss edir. Sanki öz evində olduğu kimi hiss edir və bu zaman daha tez adaptasiya olur, daha tez həyat yoldaşından sıx münasibət qurur və öyrəndiyi bir sistem olduğu üçün, eynisində, ailəsində gördüyü üçün rahatlıqla bu sistemə uyum sağlaya bilir. Amma tamamilə ayrı bir ziddiyyətdə olan münasibətlərdə irəliyən zamanlarda kifayət qədər ciddi problemlərlə üzləşir. Unutmaya, bir xanımın ən böyük həyatında aşiq olduğu kişi onun atasıdır. Onun aşiq olduğu kişinin lə rəqib deyil, yaxşı dost olaraq evlilik yolunda möhkəm addımlarına addımlamaq mümkündür.